Bir zamanlar Sokar Neft şirkətinin təhlükəsizlik xidmətinin əməkdaşı olmuş Ruslan Cəlilov Kanal 13-ə müsahibə verərək qazilərin və jurnalistlərin döyülməsinə olan münasibətini bildirib. O, müsahibə zamanı qeyd edib ki, bütün bu qanunsuz əməllərin başında dayanan Sokar Neft şirkətinin təhlükəsizlik xidmətinin rəisi Rəşad Əliyevdir. Həmin müsahibəni təqdim edirik və Kanal 13 olaraq bildiririk ki, qarşı tərəfin mövqeyini dinləməyə hazırıq. Deməli, mən 12 il, 11 il, 11 il Dövlət Neft Şirkətinin Təhlükəsizlik İdarəsinin əməkdaşı olacağım. Axırıncı 2 aydır mən işimdən qanunsuz olaraq azad olunmuşam. Çünki mənə etiraz etdim bütün qanunsuz əməllərə. Jurnalistlərin döyülməsi ilə və qazilərin döyülməsi ilə bağlı əmri verən şəxs Rəşad Əliyevdir. Rəşad Əliyev qədim oğlu, o Dövlət Neft Şirkətinin Təhlükəsizlik İdarəsinin rəisidir. Çünki həmən günü qazilər, mən internet vasitəsilə baxdım ki, qaziləri döyürlər, qazilərə hücum olunur, basqın olunur. Hansı ki, vaxtı ikən 35-ci, 12-ci komanda, mən bildirmişəm ki, 12-ci komanda spetsnaz yaratmışdır Rəşad Əliyev özünə. Spetsnazın növbə rəisi mən idim və o spetsnaz komandası bütün qanunsuz tədbirlərdə iştirak edirdi. Biz neft şirkəti, biz elə bilmişik ki, Dövlət Neft Şirkəti, yəni biz ölkə başçısına xidmət edirik. Akazısa biz Rəşad Əliyevin öz maraqlarına xidmət eləmişik. Bugünkü gün bütün bu haqsızlara, bu qanunsuzlara baxmayaraq, mən istəyirəm bildirim ki, Dövlət Neft Şirkətinin 35-ci komandası Rahib Qəmbərov rəhbərliyi etdiyi 35-ci komandanın əməkdaşları həmən günü, o bir gün qabaq da 28-i 29-u söküntüdən sonra sabahsı günü o bıçaqlanan günü bıçaqlanma oldu nə oldu orada o həmin günü burada 2 qazel 2 qazel markalı maşın idarənin qabağında Xocalı 28-də yerləşir Təhlükəsizlik İdarəsi onun qarşısında yığılaraq bu saf idmançıları bu anlayışı olmayan 450 manat 500 manat işləyən idmançı uşaqları İşdə olanları yox, evdə olan, növbədə olanları yox, evdə olanları çağırıb məcbur edirlər ki, gedin. Onlar da heç bilmirlər hara gedirlər. Gediblər, vaxtı ikən bizi də belə göndərirlər haqsız əməllərə. Biz yaxşı ki, tez ayıldıq. Və o 2012-ci ildə, onu da bildirim ki, həmən bugünkü gün jurnalistlərin döyülməsi 2012-ci ildə İdrak Abbasov haqqında İdrak Abbasovu da Sultəpə qəsəbəsində olan hadisələrlə bağlı Rəşad Əliyevin göstərişi ilə yenə də o döyülmüşdü. O bugünkü gün Norveçdə oturum alıb, yəni sığınacaq alıb. Deməli həmin bizim rəis var idi Əli adında. Bütün indi necə rahibdir komanda rəisi, onda bizdə Əli idi. Əli Əliyev. Əli Əliyev Almaniyada bugünkü gün Rəşad Əliyevin əlindən qaçaraq Almaniyada sığınacaq alıb. Yəni, öz ailəsinin uşağını götürüb təhlükə altında çıxıb Azərbaycandan. Çünki Rəşad Əliyev əvvəl əks kəşfiyyatı ilə əməkdaşı olub. Onun bugünkü gün əks kəşfiyyatla, güc strukturları ilə, müəyyən güc strukturları ilə əlaqəsi var. Ürək istəyən adamı torbasını dikib məhv eləyə bilərlər. Necə ki, eləyirlər də. Bugünkü gündə Teymurla Nurlan adında jurnalistləri mən internetdə izləyirəm. Onları da bax, həmən cürə döyülmələri. Yəni, faktiki olaraq bu əmirlər hamısı oradan gəlir. Rövnək Abdullayevdən yox, Rəşad Əliyevdən gəlir. Yəni, Rəşad Əliyev bugünkü bütün qanunsuz, Dövlət Neft Şirkətində bütün qanunsuz və Sokarın adını batıran Rəşad Əliyevdir. Xahiş edirəm, yəni onu nəzərə alasınız və onun haqqında bir tədbir görəsiniz. Rəşad Əliyev ona görə eləyir qanunsuz əməllər ki, çünki orada tikinti maraqları var. Tikinti maraqları nədən ibarətdir? Tikinti maraqları, yəni ev tikilirsə, 1 mərtəbə 10 min, 2 mərtəbə 15 min. O vaxtı Binəqədidə nəyə görə qırğınlar olurdu? Çünki o vaxtı Binəqədi bizim ərazi idi. Binəqədidə o boyda problemlər oldu. Cəmaatı, Sultəpə cəmaatını döyüləndən sonra, yəni bir əmri verilirdi ki, ora gedib tikintinin qarşısını alın. Cəmaat da ki, biz gedib ev sökürdü cəmaat. Ev sökən deyib biz. Biz gedirdik cəmaatın evini sökməyə. Biz də məcbur idik. Biz elə bilirik ki, biz ölkə başçısına xidmət edirik. Qazı biz Rəşad Əliyevə xidmət eləmişik. Mən özüm o şeydə iştirak eləmişəm, əziz qardaşım. Mən özüm o cinayətdə iştirak eləmişəm. Mən etiraf eləmişəm ki, bəli, biz bilməmişik. Mənim kimi 55 nəfər şəxsi heyət, 12-ci komanda, saf idmançılar idi, spetsnaz. Onlar nə bilirlər kimə x
xidmət edirlər. Biz hamımız elə bilmişik ki, biz ölkə başçımıza xidmət edirik. Bizi göndərirlər ki, çox üzr istəyirəm, bizi göndərirlər ki, gedin həmən tikintini dayandırın. Biz də gəlirdik, dayandırırdıq. İndi orada qarşı durma yaranırdı. İndi kimsə itəriyirdilər, kimsə... Həmən bu şeylər, həmən şeylər baş verirdi. İndi belə şey olmasın da, biz bütün cinayətlərdə biz iştirak eləmişik. İndi olurdu, hadisədə baş verirdi orada, qarşı durma yaranırdı. Sabahsı gün gəlirdi, keçirdi. Mən ora nəzarət çıxırdım. Yəni, starşı çıxırdım da, nəzarət çıxırdım. Biz Niva'da fırlanırdıq, neft şirkətinin spesnazı olaraq. Biz orada maşınla yaxınlaşanda gördük ki, dünənki saxladığımız ev bugün tikilir. Hə, akazıca Rəşad Əliyev bugünkü gün həmən yeri ucaya tikdirir. Sonradan məyin olur ki, nə biləyim, 10 min verdim, tikdirdim. Hamısını da eləyən Rəşad Əliyevdir. Göstərişi o verir. Mənə şəxsən göstəriş verdi. Mən demişəm, axı, deputat vəsiqə çıxartdı bizə ki, deputatam, Milli Məclisin deputatam, onun toxunmazlığı var. Yığdım ki, rəis, bəs bu deputatdır da, onun toxunmazlığı. Onu orada tapdalayın, qoyun, tullayın o tərəfə. İşimizi görün. Sabahsı gün gəldi, gördü, villa dikilib.